4900 manata avtomobil, qarşınızda CS75 Pro. Cəmi bu günlük kampaniya 4900 ödəyərək ilkin ödəniş avtomobilə sahib olursunuz. Ətraflı avtomobilə baxaq. Avtomobil full komplektasiyadır. Üstəlik 7 nəfərlikdir. Möhtəşəmdir. 1.5 turbodur, 190 at gücüdür, benzindir. Avtomobilin içərisinə baxaq. Avtomobilin salonu genişdir, rahatdır, müasirdir, sükanı, adaptiv cruise kontrol, avtopilot, monitoru, monitorda Waze, YouTube, hansı proqram istəsəz var. 360 dərəcədə kamerası da mövcuddur. Simsiz şarj, içki yeri, soyuducusu, oturacaqların isidilməsi, soyudulması, hər bir funksiya var. Panorama lüku axıra qədər. 4900 manata belə avtomobil sizə heç kim verməyəcək. Üstəlik Sankar sizin üçün 6 il və ya 250 min kilometr qədər tam rəsmi zəmanət verir. Köhnə avtomobiliniz varsa gətirirsiniz, barter eləyirik. Yük daşıma bölməsi genişdir, rahatdır, müasirdir. Avtomatik açılır, avtomatik bağlanır. Gördüyünüz kimi avtomobil 7 nəfərlik olduğu üçün yük daşıma bölməsini genişlədə bilərsiniz və yaxud 7 nəfərlik edə bilərsiniz. Hər bir fürsət var, bir siz yoxsuz. Möhtəşəm avtomobilə siz də sahib olun.